Nəsə məlumat verir. Biraz məlumat al. Demək bu isti sular elə qədimdən də mövcud olan sulardır, yeraltı sulardır. Hardasa 35-40 dərəcə arasında dəyişir istiliyi. Lakin sonralar son anda bunu Qubada məşhur Qaçaq Mayılın adı ilə bağlıdır. Onun qardaşı İsmailin adı ilə bağlıdır. Onlar demək buranı bu hazırki formaya salmış, tikmiş və bugünə qədər də həmin bu binalar istifadəyə yararlıdır. Göründüyü kimi su da oldu, əvvəlki olduğu kimi yenidə davam edir. Bu su çox əhəmiyyətli və müalicəvi bir sudur. Bütün revmatizm xəstəliklərdə, oynaq xəstəliklərdə, daxili xəstəliklərdə hamısında bu sudan istifadə etmək olar.